Salam, Səs televiziyasında xəbərlərə baxırsınız. Dünyada və ölkəmizdə baş verən xəbərləri diqqətinizə çatdırırıq. Ekrana yaxın əyləşin. Prezident İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyeva İtaliyaya rəsmi səfərə gedib. Roma şəhərinin Leonardo da Vinci Rom Fiumicino havalimanında dövlətimizin başçısının şərəfinə fəxri qaraul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyevi və 1-ci xanım Mehriban Əliyevanı İtaliyanın rəsmi şəxsləri qarşıladılar. Mərkəz Seçki Komissiyası təcili toplantı keçirib. Məzahir Pənahov bəzi xoşagəlməz halların yayılması ilə bağlı araşdırmalar apardığını bildirib. Mən yeri gəlmişkən deyim ki, bizim bugün iclasımızın belə təcili çağırılmağının səbəbi o iddiaçılara kömək etmək məqsədindən belə daxil. Demək, daxil olan müraciətlərin hamısı, Dairə Seçki Komissiyalarının səlahiyyətində olan müraciətlərdir. Ona görə onlar qabaqca Dairə Seçki Komissiyasında baxılmalıdır. Sonra o Dairə Seçki Komissiyasının qərarlarından Seçki Məcəlləsinin tələbinə görə, əgər tərəf razı olursa, razı olur, olmasa, Mərkəzi Seçki Komissiyasına demək müraciət edə bilər. Haradakı bütün sosial şəbəkədə olan halların özü də bizim tərəfimizdən araşdırılacaq. Mərkəzi Seçki Komissiyasına daxil olan müraciətlər hamısı araşdırılacaq. Əgər kimsə çalışırsa ki, Mərkəzi Seçki Komissiyasında olan proseslərə kölgə salsın, onun özü bilər bir də, əgər Allahı tanıyırsa Allahın. İndi Allahın danış, insanlarla danışmaq çətin olur da, onun üzrünüz bilirsiniz. Mən isə bilirəm ki, heç kəsin bizə hayı, küyü, nə bilim, qabaqdan gəlmişdi, biz elə Bütün devirlərdən nə cür məcəlliyinin məşğul, məcəllənin tələblərini yerinə yetirmək tələbi qoymuşuq və həmişə də mən hesab edirəm ki, Mərkəzi Seçki Komissiyası eyni prinsiplə işləyibdir. İki dalaşan əgər müraciət eləyən yoxdursa, sənə ixtiyarı yoxdur ki, müdaxilə eləmək elə deyilmi? Bəli, şikayət yoxdursa, sənə ixtiyarı yoxdur dalaşıblar, sənə daxil o şikayət eləmək. Seçki qəti elə deyil. Seçkidə o salayəcə verilir ki, girsən, bilirsən, sən kardada pozuntu varsa, bunun ihtiyacı yoxdur, kimsə şikayət edirsin. Necə? Biz bilirik, kardada pozuntu var. Bütün təsəvvür edin, biz demək ki, namizətlərin öz tərəfdarlarının, öz seçicilərinin görüşməsindən ötəri şərait yaratmışlar ki, heç bir yerdə problem olmasın. İndi ilac qalonu bizə irad tuturlar ki, sakit keçdi. Pəsədir, bəs mən burada qurğulayırdım ki, Heç bir dairədə 16 bizdə namizət yoxdur. Hər bir dairədə ortaya sonra 16 qapalı ünvan vardır, qapalı kondisionerin adına bax, belə. Biləsuvarda 4,5 bal gücündə zəlzələ baş verib. Biləsuvarda zəlzələ olub. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzindən Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətində idarəetmə mərkəzinə daxil olmuş ilkin məlumata əsasən, yeraltı təkanlar Biləsuvar rayonunda qeydə alınıb. 54 kilometr dərinlikdə olan zəlzələnin gücü 4,5 bal olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, zəlzələ nəticəsində hər hansı dağıntı və ya insan xəsarəti barədə bu vaxta dək Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olmayıb. İsti su, mineral suyu Kəlbəcərdə yenidən istehsal edilməyə başlayıb. Reportajımız var, izləyək. Kəlbəcərin məşhur isti su, mineral suyu yenidən istehsal edilir. Mənbəyini Azərbaycanın Kəlbəcər rayonunun mənzərəli dağlıq bölgəsində dəniz səviyyəsindən 1600 metrdən çox yüksəklikdə yerləşən termal su yataqlarından götürən və təbii halda 60 selsidən yuxarı temperaturda çıxan isti su, mineral suyu regionun minerallarla zəngin nadir suyu kimi xarakterizə olunur. Zəngin təbiətə malik olan Kəlbəcərin yeraltı sərvətlərindən biri də isti sudur.
Təbii müalicəvi su ilk dəfə 1976-cı ildən etibarən zavod şəraitində istehsal olunmağa başlayıb. Lakin rayon Ermənistanın işğalına məruz qaldıqdan sonra istehsal dayanıb. Zavod isə darmadağın edilərək tarixə qovuşub. Bəli, çətin günlər geridə qaldı. İşğaldan azad edilən Kəlbəcər yenidən öz gözəlliyinə qovuşur. Elə isti suyun istehsalı da bərpa olunub. Ən müasir standartlara cavab verən bu zavod isti suyu istehsal edərək bazarlara daşıyır. Təməli 2022-ci il iyunun 26-sında Prezident İlham Əliyev tərəfindən qoyulan İsti Su Mineral Su Zavodunda işlər 2024-cü ildə tam başa çatdırılıb. İsti Su Mineral Su Zavodu müasir avtomatlaşdırılmış su doldurma xətləri və robotlaşdırılmış ambar idarə etmə sistemləri ilə təchiz edilib. İstehsal xətləri Almaniyanın Kronis şirkəti tərəfindən təchiz edilib və quraşdırılıb. Ən son texnologiyaların tətbiqi nəticəsində zavodda yüksək keyfiyyətli mineral su istehsal edilməklə yanaşı suyun təbii xüsusiyyətlərini qoruyub saxlamaqda mümkün olub. İsti su zavodunun illik istehsal gücü 100 milyon şüşə butulkadan artıqdır. İki növbəli iş rejimində fəaliyyət göstərəcək müəssisədə təxminən 100 nəfər işlə təmin ediləcək. İşçilərin əksəriyyəti Kəlbəcər və Laçın rayonlarının sakinləridir. Zavodda istehsal olunan su həm keyfiyyəti, həm də müasir standartlara cavab verməsi ilə seçilir. Beynəlxalq təsnifat meyarlarına görə Kəlbəcər rayonunda yerləşən təbii mineral su, isti su natrium bikarbonat və sulfatla zəngin mineral su kimi təsnif edilir. Tərkibində olan kalsium, maqneziyum, bikarbonat, sulfat və digər faydalı elementlər orqanizmə müsbət təsir göstərir. İsti su təbii mineral suyu eyni zamanda yerli və beynəlxalq keyfiyyət və təhlükəsizlik standartlarına cavab verir. İsti su mineral su zavodu ətraf mühitin qorunmasına da töhfə verir. Bu məqsədlə zavodda tullantıların miqdarını minimuma endirməyə, həmçinin elektrik enerjisi resurslarından səmərəli istifadə etməyə imkan verən müasir texnologiyalar tətbiq olunur. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva sentyabrın 2-sində Kəlbəcər rayonunda İsti Su Mineral Su Zavodunun açılışında iştirak ediblər. Bakıda Rövşən Lənkəranskinin adamını öldürməyə cəhd edən şəxslər hava limanında həbs ediliblər. 2023-cü il martın 10-u saat 15 radələrində Səməd Vurğun küçəsi 70 ünvanında naməlum şəxslər odlu silahdan atəş açaraq Nicat Lənkəranski ləqəbli Nicat Əkbərovu öldürmək istəyib. Bu vaxt güllə təsadüfən həmin ərazidə olan Fəqan Rəhimliyə və Tamirlan Hüseynova dəyib. Hadisə barədə 21-ci polis bölməsindən Nəsimi rayon prokurorluğuna məlumat daxil olub. Həmin gün keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Heydər Əliyev adına beynəlxalq hava limanında şübhəli şəxs qismində Şahmar İsmayılov Vüqar Quliyev saxlanılıb. İstintaqla müəyyən edilib ki, Şahmar İsmayılov WhatsApp mobil tətbiqi vasitəsilə Azərbaycandan kənarda olan Emin Qasımovla 2023-cü ilin fevral-mart aylarında danışan zaman Emin qardaşının 2022-ci ildə Türkiyənin İstanbul şəhərində Nicat Əkbərov tərəfindən öldürüldüyünü və hazırda onun Bakıda yaşadığını bildirib. Həmin şəxsi öldürəcəyi təqdirdə ona maddi dəstək olacağını öz himayəsi altına alaraq hadisədən sonra xarici ölkələrin birində yaşamasını təmin edəcəyini vədini verib. Martın 6-sında Şahmar İsmayılov Naxçıvan-Bakı aviareysi ilə Bakıya gəlib. Dostu və həmyerlisi Vüqar Quliyev və Ramal Məmmədovla birlikdə Nicat Əkbərovun idmanla məşğul olduğu yerlə tanış olublar. Sifarişçi İlkin olaraq Şahmar İsmayılov və Vüqar Quliyevin bank kartlarına qətlin icrası üçün 950 manat pul göndərib. Martın 10-da onlar Əli Əşrəf Əlizadə küçəsinə gedərək Nicat Əkbərovun yaşadığı evdən çıxmasını gözləyiblər. Bir müddət sonra Nicat Səməd Vurğun küçəsi 70 ünvanında yerləşən idman zalına gedib. Saat 14:24-də Nicat Əkbərov idman zalından çıxıb yolun kənarında saxladığı maşınına yaxınlaşarkən Şahmar İsmayılov Vüqar Quliyevdən bir qədər irəli keçib gödəkcəsindən tapançanı çıxararaq ardıcıl atəş açıb. Nicat Əkbərov atəşdən yayınıb, hadisə yerindən uzaqlaşsa da, həmin küçə ilə piyada hərəkət edən Fəqan Rəhimli və yolun əks istiqamətində Hyundai Elantra markalı avtomobildə sükan arxasında əyləşən Tamirlan Hüseynov yaralanıblar. Şahmar İsmayılov və Vüqar Quliyev həmin ərazidən uzaqlaşaraq təhlükəsizlik kameralarına düşməmək və ölkəni dərhal tərk etmək məqsədi ilə hava limanı istiqamətində hərəkətlərini davam etdiriblər. Yolda Şahmar İsmayılov sifarişçi ilə əlaqə saxlayıb Nicat Əkbərovu öldürdüklərini və aviabilet almaqdan ötürü təcili bank kartına pul göndərməsini bildirib. Saat 14:45-də Vüqar Quliyevin adına olan bank kartı hesabına istintaqa məlum olmayan şəxs tərəfindən 2550 manat pul daxil olub. Ölkəni tərk etmək istəyərkən keçirilmiş istintaq əməliyyat tədbirləri nəticəsində Şahmar İsmayılov və Vüqar Quliyev saxlanılıblar. Zərər çəkmiş qismində dindirilmiş Nicat Əkbərov bildirib ki, Rövşən Lənkəranski
ləqəbli Rövşən Canıyev ilə aralarında yaxın dostluq münasibəti olub. Lakin o, hər hansı cinayətin törədilməsində iştirak etməyib. Elnur Qasımov və qardaşı Emini 20 ildən çox tanımasına baxmayaraq onlarla ədavəti olmayıb. 2022-ci il oktyabr ayında ailəsi ilə birlikdə Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində olanda Elnur Qasımovun İstanbulda öldürüldüyünü eşidib. Məhkəmə iclasında Şahmar İsmayılov və Vüqar Quliyev ittihamlar üzrə özlərini qismən təqsirli hesab ediblər. Ramal Məmmədov özünü təqsirli bilməyib. Zərər çəkmiş Nicat Əkbərov isə bildirib ki, təqsirləndirilən şəxslərlə barışıb və onlara qarşı şikayəti yoxdur. O, məhkəmədən həmin şəxslərə cəza verilməməsini istəyib, lakin hadisə zamanı təsadüfən güllələnən şəxslər Tamirlan Hüseynov və Fəqan Rəhimli təqsirləndirilən şəxslərə qanunvericiliyə uyğun olaraq cəza təyin edilməsini xahiş ediblər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Şahmar İsmayılov 13 il 6 ay, Vüqar Quliyev 12 il 6 ay və Ramal Məmmədov 12 il müddətinə azadlıqdan məhrum ediliblər. Paşinyan Bakı və Ankaranın addımını təkrarlayıb. Üç ölkə qərbdən imtina edir. Ukraynada gedən müharibə fonunda dünya siyasəti yenidən formalaşır. Şərq və qərb blokları arasındakı mübarizə kəskin xarakter alır. Yəni, Rusiya və Çinin Birləşmiş Ştatlara meydan oxuması daha qabarıq formada özünü göstərir. Bu iki ölkənin təmsil olunduğu BRICS qlobal siyasət, iqtisadiyyat və ticarətə ciddi təsir edə bilən təşkilata çevrilir. Bu məqsədinə çatmaq üçün də əlavə üzvlərin qəbul edilməsinə çalışır. Digər dövlətlər də çox qütblü dünya nizamına keçiddə maraqlı olduğundan G7 ölkələrinin başlıca rəqibi statusunu alan BRICS-ə qoşulmaq istəyir. Bu ölkələrin ehtiyacları müxtəlifdir. Bəziləri ticarət hesablaşmalarında Birləşmiş Ştatlar dollarından imtina etməyə, digərləri isə xam maldan asılı iqtisadiyyatdan texnoloji inkişaf modelinə keçməyə ümid edir. Sözü gedən ölkələri birləşdirən ortaq cəhət dünya iqtisadiyyatında onlara verilən roldan imtina edərək hakim mövqeyə keçmək və ənənəvi düzənə qarşı qaydalarını formalaşdırmaqdır. Avqustun 20-sində Azərbaycan da sözü gedən təşkilata üzvlüklə bağlı rəsmi müraciət edib, çünki BRICS-də olmaq rəsmi Bakıya həm iqtisadi, həm də siyasi dividendlər qazandıra bilər. Bu kontekstdə Azərbaycanın alyansa üzv dövlətlərə neft-qaz ixrac etməsi qarşılıqlı iqtisadi əlaqələrin qurulması real görünür. Son olaraq Türkiyədə BRICS-ə üzvlük üçün prosedurlara başladığını açıqlayıb. Hətta Prezident Rəcəb Tayyib Ərdoğanın təşkilatın gələn ay Kazanda keçiriləcək sammitinə qatılacağı da bildirilir. Regional proseslərə istiqamət verən iki aparıcı aktorun ardıcıl şəkildə verdiyi bu qərar Ermənistanda müzakirə olunmağa başlayıb. Erməni siyasətçilər bildirirlər ki, hakimiyyət qonşu ölkələrin qərb blokundan müstəqil hərəkət etdiyini nəzərə almalıdır. Buna uyğun olaraq da geoiqtisadi vektorun transformasiyasını reallaşdırmalıdır. Öz siyasi kursunu daha çox qərb istiqamətində, Avropa istiqamətində müəyyən etməsi Ermənistanın gələcək iqtisadi problemlərinin də daha da artmasına gətirib çıxara bilər. Ümumiyyətlə, Ermənistan rəhbərliyi yaxşı anlamalıdır və başa düşməlidir ki, onun həm siyasi, həm də iqtisadi baxımdan uğurlar əldə etməsi, ümumiyyətlə, gələcəyə baxış bucağının müəyyənləşdirilməsi konkret olaraq qonşularla və bölgə ölkələri ilə əməkdaşlığı gücləndirməkdən ibarət olmalıdır. Amma İrəvan rəhbərliyinin BRICS-ə maraq göstərməsinin arxasında dayanan yeganə səbəbi iqtisadi məsələlər deyil. Ermənistanda yaxşı başa düşürlər ki, mövcud gərginlik vəziyyətində nə Avropa İttifaqına, nə də NATO-ya üzv ola biləcəklər. Buna görə də Paşinyan iqtidarı Rusiyanın təmsil olunduğu təşkilata qoşulmaq məsələsini gündəmə gətirməklə qoca qitəyə mesaj verməyə çalışır. Bu ölkə Avropa İttifaqının dividendlərindən, resurslarından istifadə edərək inkişafa nail olmaq istəyir. Bu baxımdan da bunu bilən Avropa İttifaqı həm Gürcüstana, həm Ukraynaya, həm Moldovaya, həm də Ermənistana eyni prizmadan baxırlar və bu ölkələri sadəcə Rusiya ilə qarşıdurma fonunda piyon kimi istifadə edirlər. Görünür, Paşinyan həm də bunun fərqindədir və Avropanın Avropaya inteqrasiya prosesini sürətləndirmək üçün alternativ vasitəni BRICS-də gözdən keçirir. Bununla belə Azərbaycanla münasibətlərdəki mövcud vəziyyət eləcə də Türkiyə ilə sərhədlərinin bağlı olması kimi faktorlar Ermənistanın bu təşkilata üzvlüyünü bir qədər gecikdirə bilər. Amma Paşinyan hökuməti rəsmi Bakı və Ankara ilə ortaq məxrəcə gəlsə, üç ölkənin də BRICS-ə üzvlüyünün eyni zamanda baş tutması istisna edilmir. Rusiya ordusu dəhşətli raketlərlə hücuma keçib. Polşa qırıcıları havaya qaldırılıb.
Rusiya qoşunları Ukraynanın qərbinə raket və dron hücumu həyata keçirib. Əsas hədəf Lvov şəhəri olub. Şəhər meri Andrey Sadovoyun sözlərinə görə, hücum nəticəsində mərkəzi dəmiryol vağzalının ərazisində yerləşən yaşayış binaları və 2 məktəb alışıb. Ərazidə axtarış xilas etmə işləri başa çatıb. Yekun məlumatı əsasən 3-ü az yaşda olmaqla 7 nəfər həlak olub, 64 mülki şəxs xəsarət alıb. İnsanlar həlak olub. Biz 7 nəfər, o cümlədən 3 balaca uşağın ölümü ilə bağlı məlumatları təsdiqləmişik. Böyük dağıntılar var. Şəhər boyu 70-dən çox binaya ziyan dəyib. Onların hamısı tarixi irsə aiddir. Azı 6 yaşayış binasının sakinlərini başqa yerlərə köçürəcəyik. Krivoy Rog şəhərinə də raket zərbəsi endirilib. Nəticədə azı 5 nəfər xəsarət alıb. Otel və ondan çox yaşayış binasına ziyan dəydiyi bildirilir. Ukraynanın qərbinə endirilən hava zərbələri ilə əlaqədar Polşa döyüş təyyarələrini havaya qaldırıb. Polşa hava məkanının təhlükəsizliyini təmin etmək üçün lazım olan hər şeyi edir, deyə Polşa ordusunun X səhifəsində yaydığı məlumatda bildirilir. Kiyev ölkənin şərqində də ciddi itkilər verib. Donetskdə irəliləməkdə davam edən Rusiya ordusu Prechistovka yaşayış məntəqəsinə nəzarəti ələ keçirib. Rusiya Müdafiə Nazirliyi hücum əməliyyatlarında Ukrayna tərəfinin 150-yə dək həbçisini və 5 zirehli texnikasını itirdiyini açıqlayıb. İsrailə onlarla raket hücumu olub, partlayışlar və dağıntıların olduğu bildirilir. Bugün Livan ərazisindən İsrailin şimalını raket atəşinə tutulması nəticəsində Kiryat Şimona yaşayış məntəqəsində bir yaşayış evi dağılıb. Bəzi yerlərdə kiçik yanğınlar baş verib. İsrail hərbi mənbələrinin məlumatına görə Livandan atılan 65 raketin bəzisi İsrailin havada müdafiə sistemi tərəfindən vurulub, bəziləri isə boş ərazilərə düşüb. İsrail ordusu isə İordan çayının qərb sahilində əməliyyatlara davam etdirir. Cenin və Türkarımda əməliyyatlar helikopter və dronların dəstəyi ilə keçirilir. Bölgənin infrastrukturuna ciddi ziyan dəyib. Küçələr və yollar buldozerlər vasitəsilə dağıdılır. Əskərlər bu tədbiri yol kənarına qoyulmuş bombaların aşkarlaması məqsədi ilə keçirdiklərini bildirirlər. Lakin buldozerlərin hərəkəti evlərə və digər binalara da ziyan vurur. Bölgədə bütün ictimai obyektlər, o cümlədən mağazalar bağlıdır. İnsanlar küçələrə çıxmağa qorxurlar. Türkarım şəhərində əhali uzun müddətə azuqə yığmağa başlayıb. Münaqişə ilə bağlı digər gündəm isə girovlar məsələsidir. Həmas hərəkatı, atəşkəs və girovlar haqqında razılığa dair heç bir yeni təklif almayıb. Bu barədə Reuters agentliyinə Həmasın yüksək rütbəli nümayəndələrinə olan İzzət Əlrişək bildirib. Ötən həftə sonu Qəzza zolağındakı tunellərdən birində 6 girovun ölü tapılması məsələsinə toxunan Həmas üzvü bu hadisə üçün bütün məsuliyyəti İsrailin baş naziri Benyamin Netanyahunun üzərinə qoyub. Bu bəyanat BMT Təhlükəsizlik Şurasının Qəzzada girov saxlanılan şəxslərin taleyi ilə bağlı müzakirələr apardığı günə təsadüf edib. BMT Təhlükəsizlik Şurası bugün Amerika, Britaniya və Fransanın dəstəklədiyi İsrailin tələbi ilə toplanır. Müqavimət hərəkatının girov saxladığı şəxslərin taleyini müzakirə edəcəklər. Lakin Qəzzada və Qərb sahildə müdafiəsiz fələstinlilərə qarşı müharibə davam edir. Əsirlərimiz işğalçıların zindanlarındadır. Amerika və Qərbin iradəsi altında Təhlükəsizlik Şurasının öz rolunu həyata keçirə bilməməsi təəssüf doğurur. Qəzzadakı girovların taleyi Netanyahunun əlindədir. 6 nəfərin ölümü üçün onun ordusu məsuliyyət daşıyır. Bu arada Böyük Britaniyanın baş naziri Kir Starmer İsrailə bəzi silahların satışının dayandırılması qərarını dəstəkləyib. London İsrailə silah ixracı lisenziyasının məhdudlaşdırılmasını, bu silahlardan istifadənin beynəlxalq humanitar hüququ ciddi şəkildə poza biləcəyi riski ilə əlaqələndirib. Starmer bildirib ki, bu qərar sırf lisenziyalarla bağlıdır və Birləşmiş Krallığın İsrailin özünü müdafiə hüququnu dəstəkləməsinə təsir göstərmir. Səs TV Xəbər komandasının bugünə çatdıracaqları bu qədər. Sizinlə efirdə mən Aysel Rəfətqızı idi. Hələlik.